Atalardan belə bir məsəl var. Aslanın erkəyi dişisi olmaz. Bəzən elə olur ki, bir xalqa, bir millətə o xalqın təkcə oğul övladları deyil, qız övladları da baş ucalığı gətirir. Öz ağlı, sənəti, sözü, elmi və əxlaqı ilə xalqın adını tarixə böyük hərflərlə yazdırır. Vətənini, elini, obasını işıqlı sabaha aparır. Belə xanımlardan biri də öz həyat yoldaşı, Əkinci qəzetinin yaradıcısı Həsən bəy Zərdabi ilə çiyin-çiyinə xalqı üçün çalışan, vuruşan Hənifə xanım Məlikovaldır. Hənifə xanım Məlikovanın Azərbaycan xalqının maariflənməsi sahəsində gördüyü işlər həqiqətən də təqdirə layiqdir. Yəni bir qadın olaraq qorxmazcasına, mərcəsinə, yəni o görülən işlərdə öz fəaliyyətini əsirgəməməyə Hənifə xanım Məlikovanın öz oğlu nənələrindən, ağbirçəklərdən, bizim qəhrəman xanımlardan götürdüyü ibrətin aydın nəticəsi idi.